Necə oldu bu tanışlıq? Aysa, ilk dəfə siz getdiniz Əmrahın tamaşasına baxdınız, yoxsa Əmrah gəlir Gənc Tamaşaçılar Teatrında sizi gördü, yoxsa hansısa bir tədbirdə, təqdim etmə mərasimində görüşmüsünüz? Açın ürəyinizi, bölüşün bizlə, buyurun. Bizim ortaq dostumuz var, Zaur. O bizi tanış elədi. Elə bir Əmrah görmüşdü məni, tanış olmaq istəyirdi. Elə bir hilənə tanış olduq, amma yəni bir-birimizi... Fənd işlətdi yəni, aha, fənd işlətdi. Amma əslində bir-birimizi belə qiyabi tanıyırdıq, hətta bir verilişdə də bir yerdə olmuşduq. Amma yəni fikir verməmişdi bir-birimizə. Mən özür istəyirəm, böylərdən də özür istəyirəm, bizi izləyən tamaşaçılardan da. Mən Asiyan birinci dəfə görəndə demişdim ki, mən bu qızla evlənəcəm. Ona görə də dostuma demişdim ki, yəni ürəyimdən belə bir his keçdi ki, sanki onunla evlənəcəm. Yəni bu da olub 3 il yarım bundan əvvəl. Bizim elə təsadüfdür ki, 2 il bundan əvvəl bizim hərimiz olmuşdu. Düz noyabrın 13-də bizim hərimiz olmuşdu. Sonra toyumuz da olacaqdı 2 il bundan əvvəl, amma karantinə düşdü. Bəli, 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 pandemiya şəraitində. Şükür ki, indi ayın 15-də planlaşdırmışıq. Allahın izniylə bu dəfə baş tutar. Və Əmrah, mən bilirəm ki, sən Instagram səhifəndə belə bir paylaşım da etmirsən ki, müəyyən səbəblərlə bağlı kim ki dəvətli deyilsə bizdən incik düşməsinlər. İnciyənlər oldu, yəni şəxsən sənə zəng vurub deyənlər oldu ki, məni niyə çağırmamışsan? Yazdığın təqdirdə belə bu qəribəliklərlə qarşılaşdın. Deyənlər var, inciyənlər var, amma indi hamı bilir ki, özü bizdə qız oğlan toyu bir yerdədir. Yəni biz istəmədik ki, ayrı-ayrı olsun, bir dəfə gəlin çıxsın evdən. Ona görə də biz əvvəldən belə fikirləşirdik ki, toyumuz bir yerdə olsun. Və indi də karantin qaydalarına görə hər adamı çağıra bilmirik, amma ki, əvvəlcədən üzr istəmişəm. Ürəkləri bizimlədir. Gördünüz ki, aktor və aktrisa yanaşması. Çox sağ olun fikirlərinizə görə. İndi əziz tamaşaçılar, Əmrahla Aysa xanım bizim proqramımızın qonaqlarıdırlar. Ələ toyları ayın 15-idir, amma təzə bəyət. Təzə gəlin kimi əyləşiblər proqramımızda. Toyun gərginliyi var artıq neçə gündür. Mən ona görə sözümün əvvəlində dedim. Bəli, bəli, ona görə sözümün əvvəlində dedim ki, bu hamımızın evli olanların başına gələn bir hisslərdir ki, qarışıq düşür bütün hisslər insanın yaşam tərzində. Əmrah, sabahsı gün indi ailə qurumusuz. Hansısa bir cəhət, bir keyfiyyət Asiyada sənin xoşuna gəlmir və yaxud tam əksinə isə Əmrahda hansısa keyfiyyət sənin xoşuna gəlmir. Bax, o subordinasiyanı necə saxlayacaqsınız? Hər cəhətdə, istər məişət problemlərində, istər səhnədə, istər kimdənsə münasibətdə, ünsiyyətdə necə bildirəcəksiniz onu? Baxışlarla, çünki baxışlarda danışır axı, yoxsa mütləq onu dilə gətirib demək lazımdır. Bax, indidən bu rəsmi ciddi addımı atmazdan əvvəl öz aranızda necə qərarlaşmışsınız? Axı, peyman bağlayan insanların arasında belə bir saziş olur da, ki belə məqamlarda sən belə ol, mən belə. Yox, təbii ki, indi biz 4 ildir artıq münasibətdəyik, 2 ildir nişanlıyıq biz. Yəni, bu müddət ərzində bir-birimizdə bəyənmədiyimiz xarakterlər var ki, onları artıq bilirik və ikimiz də yoluna qoymuşuq, bir-birimizə uyğunlaşdırmışıq. Ona görə mən inanmıram ki, gələcəkdə elə bir şey ola bilər. Çünki artıq neçə vaxtdır ki, bizdə elə bir şey yoxdur. Necə deyərlər, biri od olanda biri su olmalıdır. Hansınız od, hansınız susuz? Mən suyam. Mən də deyəcəyim, mən suyam. Macal vermədi, bax, fikir ver, o deyək. Yox, fikirləşdim mən, amma... Mən fikirləşmədim, mənə görə mən suyam, mənə görə Əmrahsızdır, amma... Hərəmizin öz otlu tərəfləri də var, sulu tərəfləri də var. Yəni, hər ikimizin bir az xasiyyətlərimiz, kaprizlərimiz var, çətin xasiyyətlərimiz var. Amma biz bir-birimizlə məsləhətləşib, bir qərara gəlib onu həll edirik. Yəni, biz küsülü qalmamışıq hələ. Heç vaxt olmayıb ki, bizim küsürlüyümüz bir günü keçsin. Asiyada da səhv olsam, məndə də səhv olsam, mən heç vaxt günahkarı axtarmıram. Yəni, onun belə səhv olsa, axşam gedirəm evinə, deyirəm ki, barışaq. Yəni, belə-belə düzdür, o artıq bir az səhv eləmişəm əvvəldən, amma məsləhət görmürəm heç kimə. Çünki özü səhv eləyəndə də gözləyir ki, mən gələcəm qapısına. Amma bu vərdiş alınalı, bu axıq belə deyəkdə onda. Bir saat ərzində hər şeyi həll eləyirik, bir saatdən sonra biz elə bir söhbət olmayıb. Mən xoşlamıram ki, bir günə saxlayım o küsüllüyü. Elə günündəcə.
Çok güzel. Ama heç olmamış kimi de danışırıq. Yani o şey, çünkü elə böyük bir şeyler olmur təbii ki. Xırda şeyler. Mən Aysenan Qaynana serialında çekilmişim. Bir yerdə çekilmişim. Onda uzaqdan uzağa birbirimizi belə tanımışıq. Çekilişlerimizin vaxtı da ayrı olub. Ama Əmrahla bir damın altında bir teatrda çalışıram deyə belə arxayınçılıqla deyə bilərəm ki, doğrudan da çox mərifətli, qabiliyyətli, qanacaqlı bir oğlandı və mən əminəm ki, ailəsinin başında da lazımı şəkildə dayanacaq. İnşallah. Oğlu qızda olasız.